Murat, bugün sənə sürpriz eləyəcəyik. Gözlərini yum. Açma. İndi aç. Gözünü itir. Nədir bu? Emdir. Bunun adı nədir? Hə? Nədir onun adı? Adını niyə demirsən? Maladet. Bu nədir bəs? Bunun adı nədir bəs? Polinin dostlarıdır. Hıçqırır. Wow, Ember. Poli. Helli. Polinin dostları. Murad xeyli vaxt izlədiyi Poli cizgi filminin qəhrəmanlarını canlı şəkildə gördü. Wow, bu da yekə Polidir. Hə, o da yekə Polidir. Wow, bunu çoxdan almışdır əslində. Amma bunlar təzə gəldi. Murad, xoşuna gəldi? Xoşuna gəldi. Bundan istəyirdin sən? Multikdə görürdün elə? Görmüşdüm. Gəncədə tapmaq olmurdu. Axırda getdi Surqutdan aldı. Wow, bun əli dolu. Wow. Roy, mən yanğın söndürənəm. Harda yanğın baş verirsə, mən Emberəm. Gəlib o yanğını söndürürəm. Yahoo. Ember, gəl Emberi təqdim eləyək. Ember nə işlə məşğuldur? Ember yaralılara kömək eləyir. Ambulansdır. Ambulans. Mən də Poliyəm. Cinayətkarları tuturam. Poli, indi gəlirəmsən? Əsas məsələ. Multikdə baxdın ki, avariya olmuşdu. Wow! Gözlə gözlə səbirli ol. Bu nədir? Bu da Polinin nişanıdır. Bunu ancaq Poli sevərlər taxa bilər. Ember, bu da yekə polidir. Bu batareyin işləyir. Yaxşıdır. Və nəhayət bizim helikopter. Adı Helli. Mən... Ember. Onun adı Ember, bunun adı Helli. Mən... Bunun adı Poli. Bunun adı Roy. Mən Helliyəm. Mən xilas edici işlərlə məşğulam. Əgər çətinə düşsən, mən uçaraq sənə kömək eləyə bilərəm. Bu da bizim başqa maşınımızdır. Meo, meo. Yanğını söndürən. Murad demiş, yandıran söndürən. Ember-lə dostlar var. Bu da zibil maşınıdır. Poli dincəlir. Çünki qarşıda görüləcək çoxlu işlər var. Mən banditləri tutacam və türməyə salacam. Burada bu xəlinin vertolyotu. İndi baxaq görək Poli necə maşın olur. Ayaqlarını elə eləyirik, salırıq bura. Bunu belə, bunu belə, bunu belə, əllərini və Poli oldu maşın. Poli maşın. Wee-oo, wee-oo, wee-oo.
və Poli robot olanda. Uf, açırıq bunu, ayaqlarını da belə qoyuruq. Transform! Hə, Murad. Roy'la nə eləmək istəyirsən? Oynamaq. Afərin. Elə isə, biz başlayaq şəhərdə asayişi qurmağa və təhlükəsizliyi. Hə, bu da Ember də xəstələrə yardım eləyəcək, elə? Ember. Ember də xəstələr belə. Hə, dostlar, Muradın yeni dostları var. Helli, Roy, yanğın söndürən, Muradın əlində Poli və ambulans Ember. Yəqin dostlar, çizgi filmlərində görübsüz. Robocar Poli çizgi filmini və onun bütün qəhrəmanları canlı şəkildə burdadılar. İndi Murad, İndi biz Roy'u maşın eləyəcəyik. Getdik. Ayaqları belə çeviririk. Wow, ayaqlar dala gedir. Dala, bax belə. Əllər içinə girir. Buradan belə getdi və arxası düzəlir, qalxır burası və bizim yanğın söndürən Roy hazırdır. Yes! Əgər bu tip video sizə maraqlı olsa, biz yeni uşaq kanalı açacağıq və orada bu tip oyuncaqları alıb sizə göstərəcəyik. Və təbii ki, həmin oyuncaqlarla oyunlar oynamağa çalışacağıq. Muradla, elə? Yes! Və salam, bugün biz yekunlaşdırırıq. Əgər video maraqlı olsa, gələn səfər daha maraqlı oyuncaqlarla qarşınızda olacaq. Sağ olun, dostlar! Murad, sağollaş. Paka elə. Bura sağ ola, bura deyəm. Bura paka elə. Yox, mən onu istəyirəm. Sən ona, bu nəyə bura? Bura sağollaş, bunlarla, dostlarla. Yaxşı. Wow! Və dostlar eşitdi ki, hardasa bir şey baş verib. Hardasa xoşa gəlməz hadisə baş verib. Helli indi gedib oranı araşdıracaq.